söz deyən azdır, amma söz çiğniyən daha çoxdur. Ədəbi mühitdə elə bir yenilik eləmirik. Biz bizə qədər olanları plagiatlıq eləməklə oxuculara çatdırırıq. Deməyə sözüm varsa xoşbəxtəm, yoxsa deməyə sözüm yoxdursa xoşbəxtəm. Əgər mənim deməyə sözüm yoxdursa, mən tükənmişəm. Ərzurumun gədiyinə varanda, onda gördüyüm burun-burun qar gəlir. Lələ dedi, gəl bu yoldan qayıdaq. Dedim dönmək, namusuma ar gəlir. Tulxan məlim, bilmirəm, bugün düşmən düşmənə qəzəl oxuyur ya oxumur. Ağzına su alıb, necə oturmalı? Siz məni oyadırsınız, o yüzden görürəm, vaxt azdır. Ümumiyyətlə, sizinlə bir veriş mümkün deyil.